Tələbə qəbulu üzrə Dövlət Komissiyasının ilk sədri, uzun illər Müsavat Partiyasının aparıcı şəxslərindən biri olmuş Vurğun Əyyub bir qədər öncə vəfat edib. O, uzun müddət idi ki, onkoloji xəstəlikdən əziyyət çəkirdi. Vurğun Əyyub 1957-ci ildə Tovuz rayonunun Aşağı Quşçu kəndində anadan olub. 1992-93-cü illərdə tələbə qəbulu üzrə Dövlət Komissiyasına rəhbərlik edib. 15 noyabr 1992-ci ildə ilk dəfə test üsulu ilə rüşvətsiz tələbə qəbulunun keçirilməsini təmin edib. Bu islahatı 100% ədalətli təşkil etməklə Vurğun Əyyub AXC Müsavat hökumətinin ən böyük tarixi uğurlarından birini gerçəkləşdirib. 1992-ci ildən Müsavat Partiyası Bərpa Mərkəzinin üzvü, 1997-ci ildən partiyanın baş katibi olub. 2001-ci ilin may ayında keçirilən 6-cı qurultayında partiyanın nizamnaməsindəki dəyişikliyə uyğun olaraq katiblik müavinliklə əvəz olunub və Vurğun Əyyub Müsavat Başqanının birinci müavini təyin edilib. 2014-cü ildə müsavatda rəhbərlik dəyişəndən sonra Vurğun Əyyub partiyanın məclis üzvlüyündən çıxarılıb və sıravi üzv kimi qalıb. 2015-ci ildə Vurğun Əyyub tanınmış iqtisadçı Qubad İbadoğlunun rəhbərlik etdiyi Azərbaycan Demokratiya və Rifah Hərəkatı sədrinin birinci müavini seçilib. Vurğun Əyyubun cənazəsi bugün Hövsan qəsəbəsindəki Dədə Qorqud qəbristanlığında torpağa tapşırılacaq. الأنبياء والمرسلين والشهداء والصديقين وجميع عباد الله الصالحين أصحاب القرية جاءهم المرسلون İsmə İfhəm, ya Vurğun İbn Əliş İsmə İfhəm, ya Vurğun İbn Əliş Bir 200 dənə mənzilimiz var, Xadrə xanım, valla satılmıyor. Millət vəkili Rafael Cabrayılovun borc qalmaqalı ilə bağlı yeni video və audio materiallar mediada yayılıb. Yeni Sabah az xəbər verir ki, Rafael Cabrayılov Təranə Fətəliyeva və Xatirə Nəcəfova adlı vətəndaşlardan toplam olaraq 600 min ABŞ dolları məbləğində borc pul alıb. Millət vəkili borcu deyilən vaxta qaytaracağına əminlik yaratmaq üçün 3-cü və 4-cü çağırış deputat vəsiqələrini girov qoyub. Təranə Fətəliyeva və Xatirə Nəcəfova bildiriblər ki, sonralar Rafael Cabrayılov tərəfindən aldadıldıqlarını başa düşüblər. İş məhkəməyə düşüb, məhkəmə qərarı Rafael Cəbrayılovun əleyhinə olub. Bu məsələ ictimailəşəndən sonra millət vəkili əvvəlcə susuram desə də, sonradan medianı ona qarşı kampaniya aparmaqda ittiham edib. Şikayətçilər jurnalistlərin hədəfə gəldiyini görüb, video və audio materialların da ictimailəşməsinə qərar verib və onları redaksiyamıza təqdim ediblər. Xatirə xanım, çay içməsiniz, buradan gəlməyə cəhət yox. Cavid, gələcəksən bu evə, çay içib pulu götürüb gedəcəksən. İnşallah. Bu məsələ, inşallah. Başa düşünürəm, Cavid. Mən baxıram, Allaha şükür, o 50 yerdə itib batan olanı oxşamışsan. Başqa nə ola bilər? Yox, mən narıxım. Başqa, yox, başqa nə ola bilər? Çox incitdilər. Xatirə xanım, pul almışıqsa, başqa nə ola bilər? Sonra yenə də deyəcəm ki, Cavid, dur gəl, gəl bir 50-60 gündə götür, gələcəksən, istəyirsən, çay içəcəksən. Xatirə xanım gəlməyəcək. Xatirə xanım gələr, yoldaşımla tanış olar, gəlməzsə, gün sağ olsun, acı özür dilər. Sən gələcəksən, Cavid, gələcəksən, oturacaqsın, çay içəcək və sonra mən əminəm ki, sonra sən məndən dost olacaqsan. Onlar hamımla dostdur, hələn yox. Düşmənçiliyimiz yoxdur. Yəni. Şəhədi, başa düşürəm, indi bu... Hamımla dostdur, hamımla. Sizinlə də dost olmaq istəyərim. Amma ki, siz dostlar deyin. Şübə. Mən... Norfan tərəfə gələndir. Rahtı orada Gəncə şəhərci var. Bir 200 dənə mənzilimiz var. Xatirə xanım. Valla satılmır. Kim olur da verərsən? Bəli, mən söz verdiyim şeyin dalında dururam. Bəli, həmin şəhərcidən... Həmin şəhərcidən... Camidə ev verirsiniz. Oldu. Allah haqqı, uşaqların canı üçün. Əgər siz sakin olursan, gəl, o siz dediyiniz kimi də o veriləcək sizə. Allah haqqı, burana hamd olsun. Yaxşı. Anlıq üçün.
içirəm sizə. Yox, 5 ildir siz mənə and içirsiniz. 5 ildir. Bəs siz də məni yıxmısınız axı. Ay bala, mən ağzımda söz deyirəm. Deyirəm axı problemimiz var. Yıxılmışıq. Nə var? İnsanlıq bir-birinizə başa düşək. Amma o xarban bizim 200 min verəcəyiniz var. Olsun. Olsun. Nə vaxt? Nə vaxt bağlayırsınız? Siz mənim borcumu nə vaxt bağlayırsınız? Nə vaxt bağlayırsınız mənim borcumu? 16 saylı cəza çəkmə müəssisəsində saxlanılan jurnalist Əfqan Muxtarlının karsa salındığı xəbəri yayılıb. Bildirilir ki, Muxtarlını aclıq etdiyinə görə cəzalandırırlar. Əfqan Muxtarlı artıq 2 gündür qida və dərman qəbul etmir, o şəkərli diabet xəstəsidir. Penitensiya xidmət bildirib ki, Əfqan Muxtarlının karsada salınması barədə məlumat həqiqətə uyğun deyil. Penitensiya xidmətinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Mehman Sadıqlının sözlərinə görə, Əfqan Muxtarlı sentyabrın 23-də aclığa başlayıb, ancaq karserə salınmayıb. Aclıq keçirməsi ilə əlaqədar onu başqa məhbuslardan təcrid ediblər. O, ayrı otağa ya da sanitar hissəyə yerləşdirilə bilər. O, cəzalandırılmayıb, deyə Mehman Sadıqlı qeyd edib. Sabiq Daxili İşlər Naziri Azərbaycan Xalq Hərəkatının təsisçisi İskəndər Həmidov Türkiyədə Gülhani Hərbi Tibb Akademiyasında ikinci dəfə əməliyyat olunub. Bu barədə məlumat verən Liberal Demokrat Partiyasının sədri Fuad Əliyev bildirib ki, İskəndər Həmidov üçüncü dəfə də ürəyindən əməliyyat olunmalıdır. O deyib ki, İskəndər bəylə danışıb və səhhəti imkan versə, gələn həftə Bakıya dönəcək. Artıq 2 əməliyyat keçirilib. Yalnız həkimlər 3-cü əməliyyatı hələ ki saxlayıblar. Xatırladaq ki, bu il mayın 19-da axşam saatlarında halı pisləşən sabiq Daxili İşlər Naziri müayinə üçün Türkiyəyə aparılıb. Orada müayinə olunduqdan sonra vətənə qayıdıb. Sentyabrın 6-sında isə o Türkiyənin Gülhani Hərbi Tibb Akademiyasında açıq ürək əməliyyatı keçirib. Sentyabrın 23-də New Yorkda Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin görüşündə ATƏT-in Minsk qrupu həmsədrlərinin bölgəyə sülh gətirmək və bölgədə beynəlxalq norma və prinsiplərə qaydalara hörmət edilməsi ilə bağlı səylərinin genişləndirilməli olduqları anlayışı ilə mövcud danışıqlar üzrə fikir mübadiləsi aparıldı. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat xidməti məlumatında bildirilir. Azərbaycan Xarici İşlər Naziri Elmar Məmmədyarovun ATƏT-in baş katibi Thomas Greminger ilə görüşündə Qarabağ mövzusu davam etdirilib. Elmar Məmmədyarov münaqişə zonasında vəziyyət barədə baş katibə məlumat verib. Münaqişənin beynəlxalq normalar, BMT Təhlükəsizlik Şurası, ATƏT və digər beynəlxalq təşkilatların qətnamələrinə uyğun olaraq həllinin vacibliyini vurğulayıb. Pakistanın Xarici İşlər Naziri Şah Mahmud Qureyşi Ermənistanın qoşunlarını Dağlıq Qarabağdan çıxarmağa çağırıb. Nazir bunu New Yorkda BMT Baş Assambleyasının 74-cü sessiyası çərçivəsində keçirilən görüş zamanı deyib. Qureyşi bildirib ki, Pakistan Ermənistanın Dağlıq Qarabağda coğrafi, iqtisadi, sosial və mədəni vəziyyətin dəyişdirilməsi üzrə hərəkətlərinə qarşıdır. Nazir Ermənistanı BMT Təhlükəsizlik Şurasının qətnamələrinə uyğun olaraq qoşunlarını Dağlıq Qarabağdan çıxarmağa və Azərbaycanın ərazi bütövlüyü və suverenliyinə hörmət etməyə çağırıb. O əlavə edib ki, Dağlıq Qarabağ münaqişəsi regionda sülh və sabitlik üçün təhdiddir.